Salam. Salam Sabuş. Nətərsən? Oğlan, gözəl oğlan. Bax indi gəl söhbət edirik, amma tam Zevs yox, səmimi, Zevs, gəl Zevs. etikadan kənara çıxmayaq. Bizə ver Zevs. Nə var? Yaxşı, Zevs, gəl etikadan kənara çıxmadan söhbət edək. Olar? Yox, olmaz. Olmaz onda heç nə. Nə deyirəm? Heç. Niyə belə hərəkətlər edirsən ki? Nə Sən belə güya, hərəkətlər? sən güya yaxşı Hə, oğlansan, oturmusan hə, YouTube-da kişmiş, söyüş söyürsən. qulaq Mənə as. bax, qulaq as. Mən, Niyə sən söyən olub ən birinci cırıq. Bax görürsən, bax görürsən. Bax mən səni söymürəm. Bilirsən niyə? Niyə, niyə Olmur da, söymürsən? mən səni söymürəm də. Belə mən səni Götün yox gördüm, da, direktdə məsələn, sənə nələr Azərbaycanda yazdım götü gördün də. yox, ona görə. Kimləri yad elədim bir gördün də direktdə. Çox yaxınları zadı, bəzi şeyləri yad elədim gördün də direktdə. Amma mən səni belə canlı Sən yayında direktdə yad söymürəm, elədin, mən çünki də sənə olmur. deyirəm ki, Mənə kim qulaq sənə as. var yox. Hə, Dur, sən, dur, siktir sən buradan, kişi dur. deyilsən. Sənin kişilikdən Hə, dur, xəbərin siktir yoxdur. buradan, Sən dur. var ha, camaatın balasını bədbəxt Hə, buradan peysər şeysən sən, soxum sənin yaşayışına. Səhv deyirəm ala. Bir də deyir ki, direktə yad elədim, danışa bilmirdim. Mən də dedim ki, soxum sənin yaşayış, ver bir şey və soxum. Necədir? Xoşusu gəldi dostlar belə. Söz sitirsin getsin olan, onu qozqan elə özü də peysərdir. Özvardan bax belə peysər çıxardarlar. Başa düşdünüz? Zor dedi. Allah sən ürəksən. Hə, все уже ограничена определенная аудитория. Hə, все уже canlıyam dostlar osturur. Bildiriş gəldi. 5400 nəfər. TikToka da soxum. Buradan deyirəm admin TikTokun admininə də itəliyim. Çünki da TikTokda nə canlayamasınız. Onun da ağzına eşiyim. Bildin nətər? Deyir direktə səni deyir yad eləmişəm yaxınları bu zad. Və kim sən mən var yox bu peysər. Bildin nətər? Götüm var canlıda de, üzümə deyərdin də cırıq. Direktə yad elə. Direktə yad eləmişəm də peysər sən alasan cırıq. Mən sən promo elə üzümə yad elədim. Bildin nətər? Gördünüz də yəni bir insan yəni üzünə dedim. Gör qanundan qorxur, peysara atır. Bildiniz nətər? Canlı yayımda dedim ki, sənin var yoxu belə belə eləyim də. Yəni 15 tutqanı fikirləşib, qorxub da yəni. Heç bir şey demədi cırıq. Onu paylaşarsınız yaxşı. Burasını da paylaşın. Bax bu sözü deyirəm ha sizə. Bax dostlar, bu boyda onlayn, bu boyda Azərbaycan baxır videoda. Mənə dedi ki, sən direktə yad eləmişəm, yəni söyüş söymüşəm də sənin yaxınlarına falan. Üzünə qarşı var yox söyüş söydüm. 15 sutkadan qorxub, 15 sutkadan, 30 sutkadan qorxub da yəni. Atdı peysərə. Acırıq. Ə mənə 10 il versələr, 10 il alacaq ki, sürok yatır ala. Mən 10 il, 20 il versələr də biri mənə qayıdıb nəsə desə, deyərəm mən sənin var yox itəliyim mən. Bildin nə? Heç olmasa itəliyim denəndə ala söyə bilmirsən, cırıq. Ə o peysər də Allah naturaldır. Sabuş. Sabuş. Yox, şeyimin başı. Sabulyu. Özüm gül kimi də addır bilin. Sabuyu bilin. Sabuyu nədir? Ciddi adı nədir? Rəhmandır nədir bilin. Cırıq. Yox, bir insan yəni dostlar. 15 sutka, 30 sutkanı fikirləşib peysər atdı canlıda. Səhv deyirəm, bir dənə bax düzdürsə yazın, düz də sən Allah. Bax kişi kimi gələndə, abi harda da o boyda kişilər, o vaxtki kişilər, o vaxtki qeyrətli qaqaşlar var, hə bilin. Soxub ceb 20 il srok yatanlar var ala. Başa düşdü 20 il, 30 il srok yatanlar, ömürlük həbs yatanlar var ala. Bir insan var yoxunu söyləm canlı yayımda. 15 sutkadan qorxur. Söyə bil, yəni qaytara bilmir də. Heç bu söz də deyə bilmədi, mən də sənin bildin, amma da deyə bilmə. Abi bu insan bizə nətər? Bu sıçır, bu sıçır şalvarına. Qənətərsən. Salam can, nətərsin ay can? Sağ ol, sağ ol. Neysən Dəs- bəzi? Dur, ostur da buradan. Nəsə deməli qulaq asın dost. Əsən vaxt bu vetsiz gəlir ki, canlıyam. Yəni zarafat edirəm can. Nəsə də yəni get işinlə məşğul ol. Hə. Deməli qulaq asın dostlar. Bu peripeysələri izləməyin. Bax mən yenə sizə başlaram. Bax mən özüm Rusiyada yaşaya-yaşaya baxmaraq ki, Azərbaycanlıyam. Özünüz bilirsiniz ki, canlıyam da nə söyüş söyərəm, nə bir şey. Çünki nəyə görə qanun qardaş mənim üçün də qanundur. Çünki mən Azərbaycanlılar izləyir. Bildiniz nə? Amma mən Azərbaycanda da olsam, bilirsiniz nə hesaba tutulmuşam Azərbaycanda, hamı bilir onsuz da. Kimsə mənə canlı yayımda mənə nəsə deyə, mən onu atfet qaytarmayam. Nə malı gəlib özümü asaram. 15 sutka, 30 sutka nədir sən Allah. Ya bu canlı yayımda buna qayıtdığım ki, sən var yox bu belə-belə eləyim. Yəni indi təkrarlamaq istəmirəm, üzünə söymüşəm. Mənə söz qaytarmır. Nə nədir sutka aparacaqlar. Bəlkə o da, bildin nətər. Gör insan nə qədər peysər ola. Ey saxım sən yaşayışım mən cırıq. PK edin. İstəyirsiniz PK eləyə problem deyil. Deyin ona yenə PK açın, yenə onun var yoxun söylüyorum.